bəzəkli maskalar, gün çətiri, bir də bəzək əşyaları. ABŞ səfirliyi Yeni Orlean şəhərinin Bourbon küçəsini və cazını Bakıya gətirib. Səfir Richard Morningstar qonaqları ilə ölkəsinin müstəqillik gününün 238-ci ilini qeyd edir. Ziyafətdə dövlət rəsmiləri, müxalifət, QHT sektorunun nümayəndələri, gənc fəallar qatılıb. Tədbir başlamazdan əvvəl hər iki ölkənin dövlət himni səsləndirilib. Minlərlə can qurban oldu, sinəm hərbə meydan oldu. Hüququndan keçən əskər hərə bir qəhraman oldu. Sən olasan Gülüstan, o seykən yusi, boydan Səfir Richard Morningstar ABŞ-ın müstəqillik tarixi barədə məlumat verib. O, Amerika ilə Azərbaycan arasındakı iki tərəfli əlaqələrdən də danışıb. Demokratiya çox vaxt nizamsız olur, lakin biz şəxsi azadlıqlara imkan yaratdıqca Birləşmiş Ştatlar daha da güclənir. ABŞ 20 ildən çoxdur Azərbaycanın suverenlik və müstəqilliyini dəstəkləyir. Biz demokratik, firavan və təhlükəsiz cəmiyyəti təşviq etmək üçün Azərbaycanla birgə işimizi davam etdiririk. Münasibətlərimizdə enişli yoxuşlu məqamlar həmişə olsa da ABŞ və Azərbaycan güclü tərəfdaşlığa malikdir və bu tərəfdaşlığın yalnız güclənəcəyinə inanıram. Hər il olduğu kimi bu ildə Azərbaycanın Maliyyə Naziri Samir Şərifov təmsil edib. O tədbirin açılışında Amerika-Azərbaycan tərəfdaşlığından danışıb. Dünyanın enerji təhlükəsizliyinin təmin edilməsi, beynəlxalq terrorizmə qarşı mübarizə, münaqişə zonalarında sülhün və sabitliyin əldə edilməsi işində birgə iştirakimiz tərəfdaşlığımıza müsbət təsir göstərməkdədir. Bugünə dək iki ölkə arasında əlaqələrin inkişaf etdirilməsi üçün geniş hüquq müqavilə bazası yaradılmışdır. Ötən ildə Azərbaycan Respublikasının ABŞ-la xarici ticarət dövriyyəsi 1,4 milyard ABŞ dolları təşkil etmişdir. Çıxışlardan sonra müstəqillik gününü şərəfinə böyük tort kəsilib. Daha sonra meydan genç rəqqaslara verilir. Amerika 1776-cı il iyulun 4-də öz müstəqilliyini qazanır. Thank you.